Yəni uşaqları da özümü də öldürmək cəhdinə keçmişəm. Gecə ilə özümüzü məhv eləmək istəmişəm. Uşaqlara heç bir məsuliyyət daşımıram. Sabah uşaqların başına bir iş gələrsə mən məsuliyyət daşımıram. Gəlsin, uşaqların aparsın. Mən Cəfərova Ülkər, Cəfər qızı. 1969-cu ildə Ordubad rayonundakı kəndinin anadan olmuşam. Hal-hazırda Bakıxanov qəsəbəsində, Salımçayın Bakıxanov qəsəbəsində yaşayırdım. 1995-ci il dekabrın 25-ində oğlumu itirmişim. Oğlumla mənə iki övlad qalıb. Bir il anaları biri ilə qalıb, sonra anası uşaqlara baxmış. Məhkəməyə müraciət elədi. Məhkəməyə müraciət elədi özünü düzgün çıxartmaq üçün. Ki, yəni bu uşaqların mən qoymuram baxmağa. Bu uşaqların istəyir, mən qoymuram baxmağa. Mən də məhkəmədə dedim, mən xəstəyəm. Hal-hazırda birinci qrup əlləm. Əlləm. Bu şəraitdə də yaşayıram. Dedim, baxmıram. Mənim gücüm çatmır. Götürsün uşaqların. Sağ olsun, hakim də Adilə Paşayeva anıya verdi uşaqları. Mənə də 6 bazar görüş verdi. Bir nənə kimi nəzərə alıb 6 bazar görüş verdi. Amma bu uşaqlar onun yanında yenə çox qalmadı. Uşaqları incitdi, yanından qaçdı. Quliyeva Arzu Firiddun qızı. 1989-cu ildə Ordubad rayonu Unus kəndində anadan olub. Mən öz həyatımı yaşadım. Oğlum öləndən sonra hamı, bütün el bilir ki, mən böyüdürəm. Amma gedib orada-burada yalandan deyirlər ki, o uşağa baxır, amma mən 95-də oğlum öldü, 96-da ilindən sonra ayrı üst-üstə bəlkə də 7 ay analıq edibdir. Sonra da aparıb kimliklərini özü yaşadığı evə propsk elətdirib. Özü yaşadığı evə propsk elətdirib, 2 ildir mənim nəvəmin kimliyi yoxdur. Kimliyin sroku gedib, ana yoxdur. Gedib icrada belə bir sənət verib ki, nənəsinə verməyə etirazım yoxdur. Mənim xəbər, nənəsinə qalmağa etirazım yoxdur. Mənim xəbərim olmadan, mən heç də tələb eləməmişim. Bunu Ramilə xanım edib icradan. Mən də onlardan zor ilə almışam. Sahatda anam orada əsəb yaşayır. Uşaqları bezdirdi. Uşaqlar gəldi və mən onları məktəbə yola sala bilmədim. Mən çünki aparıb öz yanında məktəbə qoymuşdu, məktəbdə uzaq idi. Mənim maddə durumumda buna yol vermirdi. Sonra icradan gəldilər. Belə danışıldı. Hə, verib çıxıb gedib Türkiyəyə. Baxmıram, baxmıram. Xəstəyəm, özümə baxan lazımdır. Gücüm çatmır. Gücüm çatmır, yorulmuşam. Amma gedib orada-burada yalandan deyirlər ki, yəni ki, mən qoymuram anası uşaqlarını, məsələn, uşaqlarını aparsın, saxlasın. Mən baxmıram, baxmıram, yorulmuşam. Mənə baxan lazımdır. Oturaq da otura bilmirəm, umba yoxdur, umban budur bax, umban budur. Yoxdur, dəmirdən yığılıb. Avtomobil qəzasından sonra bugünə düşmüşəm. Mənim stolda belə oturağım görürsünüz ki, nayrağa otururam. Quliyeva Arzu Firiddun qızının ailəsini də uşaqlardan aralayan Dayısı Hadiyev İlham Səttaroğlu, sonra xalası Zəminə, o Zəminə ki, ən axırıncı uşaqdır, bütün böyük kişiləri də o ailələri ilə idarəni o eləyir. Odur, İlhamın arvadı Həlmədir, bir də bu qızdır. Mən uşaqlara heç bir məsuliyyət daşımıram. Sabah uşaqların başına bir iş gələrsə mən məsuliyyət daşımıram. Gəlsin, uşaqların aparsın. Mən bunu istəyirəm. Mənim gücüm çatmır, səhhətim yol vermir. Mən uşaqlara baxanda bu netmin borc yığaraq baxmışam. Psixologiyası pozulur rəsmə. Anasından darıxır. Gəlsin uşaqlarını aparsın. Deyilən ana yaxın durmur. Gedib bu özlərini doğruya çatmaq üçün. Çünki hər yerdə deyirlər ki, nənəsi arz uşaqlığa saxlayır, ülkər qoymur. Yalandan hər yerdə yayılır. Bu üçün buradakı məqsədim, mənim balamın məzarının üstünə gedib onların baş daşına xaraba qalsın yazmaq oldu. Xaraba onların evindən çıxan hər bir ölünün məzarı. Yazan
adlarını da qeyd ediblər. A, A, böyük, balaca. Yəni, Arzu Aytaç bacıları. Burada olmayıb, bacısı yazıb, orada da A, A qeyd edib. Həyəcanlandım. Getdim qəbirdaşın yonuna. Ramazan adlı bir qabristanlıqda işləyən var idi. Ona dedim, gəlsin, gəlsin, yonsun, şahidim çoxdur. O dedi, səhər yonaram, mən evə gələndə, nəvəm mənə dedi ki, nənə, şəkilini çəkib götürərdim. Molla var orada, balamın məzarına baxan, şahiddir, zəh vurdum. Mən necə gedib o qabristanlığı yonana demişəmsə, o mənim dalımda gedib oranı yonubdur. Molla getdi, şəkil çəkdirməqə heç nə yox idi. Ağabbaq ağartmışdı, hələ yeri belə ağartmışdı mənim həyat onumun qabağında. Mən o sayınlandı yaşadıqda canım. İlham, sənə səslənirəm. Qapından çıxatdığın hər bir ölü, məzarı xaraba qalsın. İlham onun dairisidir. Onu səxləyib böyüdəm. Razın tal quşasına üzlər, lambard işlədir. Ona mən ağzıma gələni də yazmışam. O qızı tərbiyə eləyən odur. O zəminədir. Sabahları bizə dönüb uşaqları da özümü də öldürmək cəhdinə keçmişəm. Gecə ilə özümüzü məhv eləmək istəmişəm. Uşaqlarım gözümün qabağında. Ana həsrətindən dərd tapıb. Bu da ayının məqsədləri onun ərə getməkdir. Onun ama kızım kızı deyir ki, kızım da nəvəm deyir ki, o ərə gedərsə, onun uşağı olarsa, mən özümü öldürəcəyəm. Sabah mənim uşaqlarıma bir şey, mənə bir şey olarsa, bizim qatilimiz İlham sənsən, zəminə bazındır, arvadındır, arzudur. Burada mən xanımlar xanımı Mehriban xanıma səslənirəm. Bir bədbəq ana kimi bu işə tapşırıq ver, qoy uşaqlarım anasız böyüməsinlər. Yalvarıram sizə. Uşaqlarım anadan çox əziyyət çəkirlər. Gözüm görə-görə uşaqlarım məhv olur, kömək eləyin. Yalvarıram sizə. İki uşaqdır. Aparsın. Yox, ikisinə gücü çatmır. Özünü idarə eləyən aparsın. Xır deyə mən baxıram. Özünü idarə eləyən aparsın. Artıq danışa bilmirəm, narahat oldum. Mən şəkər xəstəsiyəm həm də. Təzik şəkər xəstəsiyəm.